Ümumvətəndaş pasportunun etibarlıq müddəti bitdikdə, yaxud vətəndaşın soyadı, adı, atasının adı dəyişdikdə və ya pasport, o cümlədən onun elektron daşıyıcısı yararsız hala düşdükdə, pasport dəyişdirilməlidir. Ümumvətəndaş pasportunun dəyişdirilməsi xidməti ilə bağlı istənilən asan xidmət mərkəzinə müraciət oluna bilər. 18 yaşına çatmış şəxsləri üçün müraciət zamanı şəxsiyyət vəsiqəsi, 18-35 yaş hədlərində kişi cinsli vətəndaşlar, hərbi bilet və ya möhlət hüququna dair qeyd olmaqla ilkin hərbi qeydiyyatla bağlı vəsiqə və əvvəlki ümumvətəndaş pasportunun təqdim edilməlidir. Ümumvətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi zamanı şəkil mərkəz daxilində xüsusi avadanlıq vasitəsilə çəkilir. Ümumvətəndaş pasportlarının dəyişdirilməsinə görə 18 yaşına çatmış olan vətəndaşın sənədi 10 iş günü müddətinə hazırlanırsa 60 manat, 5 iş günü müddətinə hazırlanırsa 120 manat, 1 iş günü müddətinə hazırlanırsa 210 manat təşkil edir. Ümumvətəndaş pasportu 18 yaşına çatmış şəxslər üçün 10 il müddətinə verilir.